Təzə bir yemək bişirəcək, balıq dolması. Farelimizi qabığın balaca qızdırırıq qopmağı üçün. Qızdırdıq, qabığını qopartdıq farelin. Bunu indi sümükdən çıxardacaq. Sümüklərini təmizləyəcək, tərtəmiz. Bu beluqamızdır. Beluqa ilə farelin qırmızı fareli. Beluqamızı da doğradıq. Bunları təmizlədik, qatdıq bir-birinə. Yarı-yarı, belə də 50-50. Qırmızı soğan, petruşka, göyərtilərimiz. Tuzumuzu vurduq, çəkirik maşından. Çox möhtəşəm bir dadlı bir şey çıxıb. Yəni fakt varımızdır bir dəqiqə Lido restoranında. Gəlib dadına baxa bilərsiniz. Yağımız ankordur. Bunu tyorkadan keçirdik bunun içinə, əridimək yox. Belə, bax belə. Belə də vururuq. O yağın da dadı ona möhtəşəm bir dad verəcək. Əvvəliklərimizi balaca pörtlədirik suda. Pörtlədirik qardaş, hazır. Düyümüzü, zadımızı vurduq hamısı. Çox yox da, azcana. Başlayırıq bükməyə. Analarımız bükdü dolmaları. Bükəndən sonra da içinə də biraz 100-150 qram yağ tyorkadan keçirdik. Bağlayırıq, atırıq bişməyə. Dolmamız bişir. Hazırdır. Çox möhtəşəmdir. Və çatdır.